COP29-la əlaqədar Təşkilat Komitəsinin 7-ci iclası keçirilib. Prezident Administrasiyasının rəhbəri Təşkilat Komitəsinin sədri Samir Nuriyev Bakı Olimpiya Stadionunda görülən işlər, nəqliyyatın təşkili, təhlükəsizlik, COP29 vizasının əldə edilməsi, informasiya təhlükəsizliyi ilə bağlı məsələlər haqqında danışaraq onların həlli istiqamətində müvafiq tapşırıqlar verib. Daha sonra çıxış edənlər iqlim maliyyəsi bu kontekstdə Beynəlxalq Valyuta Fondu və Dünya Bankı ilə həyata keçirilən əməkdaşlıq COP29 zamanı təhsil müəssisələrinin fəaliyyətinin təşkili, təhlükəsizliyin təmin edilməsi məsələləri barədə məlumat veriblər.